Dünya Bankının Şaxəli İnkişaf, Avrasiyada Təbii Ehtiyatlardan Səmərəli İstifadə adlı yeni hesabatında bildirilib ki, neft Azərbaycan üçün çox faydalı olub. Azərbaycan indi 3 əsas kredit reytingi agentliyi tərəfindən investisiya dərəcəli ölkə sayılır. Bununla belə hesabatda Azərbaycanla bağlı ciddi narahatlıqların qaldığı vurğulanıb. Ölkədə qeyri-sabitlik, əməkçi qüvvəsindən kifayət qədər istifadə olunmaması və məhsuldarlığın aşağı səviyyəsi davam edir. Dövlət xərcləri neft gəlirlərinin hesabına ödənilir ki, bu da ölkəni tamamilə neftin qiymətindən asılı vəziyyətə salır. Dünya Bankı bildirib ki, Azərbaycan yüksək gəlirli ölkə statusunu qazanmaq üçün sabitsizliyi azaltmalı, yeni iş yerləri yaratmalı və məhsuldarlığı artırmalıdır. Qeyd olunur ki, Azərbaycanın fiziki kapital ehtiyatı aşağıdır və bu çox güman şəxsi sektorun büdcəyə az töhfə verməsindən doğur. Azərbaycanda xidmət sahələri üçün kadrların hazırlanması səviyyəsi çox aşağıdır və ölkə tələbləri beynəlxalq standartlara cavab vermirlər. Azərbaycanda ümumi daxili məhsulun yalnız 1% səhiyyə sisteminə xərclənir. Bu isə Avropa və Mərkəzi Asiyada ən pis göstəricidir. Hesabatda bu da qeyd edilib ki, ölkədə tüğyan edən korrupsiya biznesin inkişafına əngəl törətməkdə davam edir.